Salam əziz şagidlər. Yenidən hər birinizi xoş gördük. Bu gün sizə riyaziyyat dərsinin səhifə 36 və 37-nin izahını verəcəm. Mövzumuz pullar mövzusudur. Pullar və onluq kəsrlər. Araştırma və müzakirə hissəsinə baxaq. Şəkildə bizə iki kitab təsvir olunub. Biri heyvanlara aid olan kitabdır, digəri şəkillik kitabdır. Suallara baxaq. Hansı kitab bahadır? Heyvanlara aid kitabın qiyməti 3 manat 25 qəpiy. Digər kitabın qiyməti isə 5 manat 20 qəpikdir. Əlbəttə ki, 3 manat 25 qəpiy kiçikdir 5 manat 20 qəpikdən. Demək ki, şəkilli kitab daha bahadır. Hər kitabın qiymətini onluq kəsrlə necə ifadə etmək olar? Biz manatı onluq kəsr şəklində necə göstərəcəyik? Qəpi hissəni kəsr hissəyə aid edəcəyik, manat hissəni isə tam hissəyə aid edəcəyik. İndi baxaq. Əvvəlcə heyvanlara aid olan kitabı 3 manat 25 qəpik. Onluq kəsr şəklində göstərsək 3,25 olacaq. İndi isə şəkillik kitabın qiymətini onluq kəsr şəklində göstərək. 5 manat 20 qəpik. Yəni manat hissəsini tama yazırıq. Tamın təkliklər hissəsinə. Bu qaydada da yaza bilərik, ancaq 0 burada əhəmiyyətini itirdiyi üçün 5.2 şəklində yaza bilərik. 2-ci suala baxaq. Hər iki kitabı almaq üçün cəmi nə qədər pul ödəmək lazımdır? Toplayaq. Əvəzcan manat şəklində, yəni manat qəpi şəklində yazılışını toplayaq. 3 man 25 qəpi + 5 manat 20 qəpi. Bu qaydada yazırıq. qəpi yerinə yazaq. 5 ilə 05, 2 ilə 24 manatı yerinə yazaq. 5 ilə 388 manat 45 qəpik. Və yaxt onluq kəsr şəklində də yazsaq 3 manat 25 qəpiklə 5.2-ni toplasaq toplasaq 5 manat 20 qəpiy. 5, 4 və 8. 8 ilə 100də 45 edəcək. Demək ki, cəmi 8 manat 45 qəpik pul ödəmək lazımdır. Öyrəmə hissəsinə baxaq. 1 manat bərabərdir 10 10 qəpiklik. Yəni 10 dənə 10 qəpiyimizi toplasaq 1 manat edər. Bu isə 100-də 1 qəpiklik deməkdir. 1 manatımız biz bilirik ki, 100 qəpikdir və 10 qəpik isə 0.1 manat, yəni 0.1 manat deməkdir. 1 qəpiyimiz 1-də 1, yəni 0.01 manat deməkdir. Eyni məbləği adi və onlu kəsrlərlə ifadə etmək olar. Baxaq. 2 manat 75 qəpiyi əvvəlcə adi kəsir şəklində belə yazılır: 2 manat 100də 75 manat. Daha sonra isə onlu kəsir şəklində isə 2,75 manat şəklində göstərmək olar. Bələdçiyə baxaq. Cədvəli tamamlayan kağızdan kəsilmiş pul modellərindən istifadə etməklə ödəniş məbləğini göstərin. Nümunə verilib bizə. 1-ci sütunda nümunə verilib. Yəni məbləğ Təsvir və məbləğ onluq kəsrlə manatla ifadə olunması. Baxaq. Yəni pullar əvvəlcə hesablanıb 1 manat 15 qəpi, daha sonra təsviri verilib. Altda isə onluq kəsr şəklində manat hissəni tam, qəpi hissəni isə kəsrsiyə aid etməklə yazmaq olar. Siz verilən pulları kağız və qəpi şəklində modelini hazırlayıb yapışdıra bilərsiz, şəklinə çəkə bilərsiniz, biz isə hesablayıb yazaq. İkinci sutuna baxaq. 1 manat 4 qəpi. Gördüyümüz kimi bütöv bir 100% tam rənglənib, bir də 4 dama rənglənib. O zaman onluq kəsr şəklində 1.4 olacaq. Şəklinin siz kəsib yapışdırarsınız. Digərinə baxaq. 0.20 manat. Bu 100%-in 20-sinin rənglənməsi deməkdir. Yəni 20 qəpik. Sonuncuya baxaq. Gördüyümüz kimi kvadratın biri bütöv rənglənib. Bu 1 manat. Digər kvadratdan isə 22-si rənglənib. Bu da 22% olacaq. 1 manat 22 qəpiy siz tam yazırsınız. Məndə yerləşmədi, yaza bilmədi. Onluq kəsr şəklində isə 1,22 şəklində yazırıq. Səhifə 37, misləgilliş, tapşırıq nömrə 1. Pul qabındakı məbləği onluq kəsrlər vasitəsilə manatla ifadə edin. Əvvəlcə biz pul qabındakı məbləği manat və qəpi şəklində yazaq, daha sonra onluq kəsr şəklində ifadə edək. A bəndinə baxaq. 4 dənə 20 qəpiy. 4 vur 20. 1 dənə 5 qəpiy. Bərabərdir. 4 dəfə 20 80, 5 qəpiy üstünə gəldikdə 85 qəpiy. 85 qəpiyi də onluq kəsr şəklində yazsaq bərabər olacaq 0.85. manat belə də yaza bilərsiz. Bəbəndənə baxaq. 3 manatlıq 150 qəpiy + 10 qəpiy + 5 qəpiy = 3 dəfə 1 birim 3, 3 manat 50 qəpiy, 60 və 61. 3 manat 65 qəpiy. Və 3 manat 65 qəpiyi də onlu kəsr şəklində ifadə edək. Manat hissəni tamə yazırıq, 2 tam, qəpi hissəni kəsr hissəyə yazırıq. 1.65 bu hissəyə də man yazırıq. 3 tam 1.65 manat. Cibəndinə baxaq. 1.20 manat və 20 manat i̇şte + 1 manat manat şəklində daha sonra 4 dənə 20 qəpiklik var. 4 * 20-yə. Siz manat və qəpiyi ədədlərin yanında yaza bilərsiniz ki, qarışdırmayasınız. Bərabərdir. 20 manat üzərinə gəldik 1 manat 21 manat. Burda da 4 dənə 20 qəpikdə 80 qəpiy edəcək. Yəni 21 manat 80 qəpik. Və bunu da onluq kəsr şəklində yazaq. 21 manatı tam yazırıq. 80 qəpiyisə 8 şəklində yaza bilərik, çünki sıfır burada əhəmiyyət kəsb etmir. 21 tam 0.8 manat. Burada örmək hissəsi var, ona diqqət edək. Çox vaxt malların qiyməti onluq kəsrlərlə, vahidi isə yalnız manatla göstərilir. Bu zaman onluq kəsrin tam hissəsi manatları, kəsr hissəsi isə qəpikləri ifadə edir. Bunu mərtəbə cədvəlində belə göstərmək olar. Para vergüldən sol tərəfdəki təkliklər və onluqlar, yeri gəlsə yüzlüklər, minliklər şəklində göstərilir. Vergüldən sağ tərəfdə isə kəsr hissəni göstərir. Yəni onda birlər, yüzdə birlər, mində birlər ola bilər. 12.23. Neçə tam var? 12 tam var. 12. Və qəpikdə 23 manatın yüzdə 23. Onda birlər hissəsində 0.2 olduğu üçün 2 yazırıq. Yüzdə birlər hissəsinə isə 0.3 olduğu üçün 0.3 yazırıq. Misal nömrə 2-də məs bu cədvələ uyğun olaraq yerinə yetirilməlidir. Tapşırıq nömrə 2. Məbləğləri manat və qəpiklərlə yazın. Bu ədədləri mərtəbə cədvəlində təsvir edin. Verilmiş ədədlər onluq kəsr şəklində manatla ifadə olunub. Biz də həmin ədədləri mərtəbə cədvəlinə yerləşdirərək və manat və qəpiklə yazaq. Baxaq. tapşırıq bu qaydada yazılacaq. Gördüyümüz kimi 7 tam 162 manat, 7 manat 62 qəpiy. 0.25 manat, gördüyümüz kimi tam hissə yoxdur, ancaq kəsr hissəsi var. Biz onu qəpiyə yazırıq. 25 qəpiy. 15 tam 0.1 isə 15 tam hissə yazılır. 0.1 isə 10 qəpiy şəklində yazılır. 15 manat 10 qəpiy. 1 tam 0.5 manat 1 manat 5 qəpiy. 0.8 manat isə Gördüyümüz kimi, təkliklər mərtəbəsi boşdur. Yəni onda birlər boşdur, ancaq yüzdə birlər var. O da 8 qəpiy. Yəni 100 qəpiytdən 8 qəpiy deməkdir. 8 qəpiy edəcək. Daha sonra isə həmin yazdıklarımızı mərtəbə cədvəlinə yerləşdirək. Mərtəbə cədvəlimiz də bu qaydada yazılacaq. 1-ci sütunda ədədlərimizi yazırıq onluqlar, yəni onluqlar mərtəbəsi, təkliklər mərtəbəsi, daha sonra vergüldən sağda isə onda birlər, yüzdə birlər qeyd ediləcək. Birincidə də diqqət edək. 7.62 ədədi gördüyümüz kimi yüzdə birlər boşdur, 0 olacaq. Təkliklər mərtəbəsində 7 var. Onda birləri 6, yüzdə birləri isə 2-dir. 0.25-də isə onluq və təklik mərtəbəsi boşdur və onda biri 2, yüzdə biri isə 5-dir. 15.1-in Gördüyümüz kimi onluğu 1, təkliyi 5, onda biri 5, yüzdə biri isə 0 yazılacaq. Yaza da bilərik, yazmaya da bilərik bu sıfırı. 1,5%-ə baxaq. Onluqlar mərtəbəsi boşdur, təkliklər mərtəbəsi 1-dir, onda biri 0, yüzdə biri 5. 0,8. Onluqları, təklikləri və onda birləri sıfıra bərabərdir, yüzdə biri isə 8-dir. 0,8-də isə gördüyümüz kimi onluq, təklik mərtəbələri 0-a bərabərdir, 0.18, 1%-i isə 0-a bərabərdir. Bu qaydada cədvəlinizi tərtib edirsiniz. Tapşırıq nömrə 3. Məbləğləri onluq kəsrlər vasitəsilə manatla ifadə edin. Baxaq. 1 manat 62 qəpi olacaq. 1,62 manat. 75 qəpi 0.75 manat 280 qəpiy 2.8 manat 7 qəpiy 0.07 manat 2 manat 8 qəpiy 2 manat 8 qəpiy bərabər olacaq. 2,8 manat. 105 qəpiy bərabərdir 1,05 manat. Sonda 50 qəpiy 50 qəpiy bərabərdir 0,5 manat. Tapşırıq nömrə 4. Məbləğləri qəpiklə ifadə edin. Baxaq. Gördüyümüz kimi verilmiş ədədlər onluq kəsr şəklində manatla ifadə olunub. Biz də onları qəpiklə ifadə edək. 0.25 manat bərabərdir. Burda 25 qəpik var. Tam hissə sıfıra bərabərdir. Demək ki, manat yoxdur. Yalnız 25 qəpik var. 0.4 manat Tam isə boşdur, onda bir boşdur, 1 bir var. Bu, 4 qəti edəcək. Sıfır tam yüzdə 60 manat. Bərabər də 60 qəti. 1 tam yüzdə 22 manat. Bərabərdir, 1 manat 100 qəpiy edəcək. 0.22 isə 22 qəpiy. Yəni 122 qəpiy. 0.9 manat = 90 qəpiy. Davam edək. 10 tam %1 manat = 1 manatımız 100 qəpiy. 10 manatımız 1000 qəpiyədir və burada 1 qəpik də var, 1001 qəpik. 20 manat 20 manat bərabərdir 2000 qəpik. Bu tapşırığımız da bitti. Məsələn nömrə 5. Şəkildəki mallar ucuzdan bahaya sıralansa 3-cü yerdə hansı geyim olar? Baxaq. Əvvəldə tamlara baxaq. Tamı kiçik olanı götürəcəyik. Burada 3 tam 115 manat, 3 tam 190. O zaman biz şərfi götürürük. Yəni ucuzdan bahaya doğru, azdan çoxa doğru sıralayırıq. 3 tam 115 manat. Daha sonra 3 tam 190. Sonra tamlara baxaq. Hər biri 6 tamdır, ancaq jiletdə təkcə 6 olduğu üçün altını götürürük. Kiçik olacaq. Davam edə yaddan. 6 tam %80, 6 tam %8. 6 tam %8-i götürürük. Daha kiçikdir. O da kiçik olacaq. 6 tam %80 manatdan. Və sıralamaya baxaq, 3-cü yerdə hansı geyim olacaq? Əlbəttə ki, 3-cü yerdə jilet olacaq. 6 manat. Cavab. Cavab 3-cü yerdə jilet olacaq. Məsələn nömrə 6, cədvəldə hər uşağın daxilindəki pulların sayı qeyd edilib. Məbləğləri onluq kəsrlər vasitəsilə manatla ifadə edin. Kimənin pulu daha çoxdur? Biz burada cədvəli çəkirik, bir sütunda əlavə edirik ki, məbləğləri hesablayıb yaza bilək. Cədvəl bu qaydada çəkilir, uşaqların adı yazılır və hər vurşağın pullarını sayı yuxarıda göstərildiyi kimi altından düzgün şəkildə yazılır və bir sütunda əlavə edərək, daha sonra biz bunu hesablayıb sütunda yerinə yazacağıq. Uşaqların adını bir-bir yazırıq. Əvvəlcə Samirin pulunu hesablayaq. Samirin 1 dənə 5 manatlığı var. 1 * 5 yazırıq. 4 dənə 1 manatlığı var. 4 * 1 yazırıq. 5 dənə 10 qəpiyi var. 5 * 10 qəpi, üstə gələk 2 dənə də 3 qəpikliyi var və 7 dənə də 1 qəpikliyi. Bunları toplasaq 9 manat 63 qəpik, onluq kəsr şəklində də yazsaq 9.63 manat edəcək. İndi isə Laləni hesablayaq. Lalənin 8 dənə 1 manatlığı var. 8 * 1 yazırıq. 4 dənə 10 qəpiyi olduğu üçün 4 vurax 10 yazırıq. 5 dənə 3 qəpiyi var, 5 vurax 3 üstəgəl 12 dənə 1 qəpiyi olduğu üçün 12-ni 1-ə vururuq və bunları toplasaq neçə alarıq? 8 manat 67 qəpiy. Bunu da onluq kəsr şəklində yazsaq 8,67 manat olacaq. İlxanı hesablayaq. 2 dənə 5 manatlığıdır, 2 vur 5 üstəgəl 2 dənə 3 qəpiyikdir, 2 vurax 3 üstəgəl 2 dənə 1 qəpiyi var. 2 vurax 1 qəpik bərabər olacaq 10 manat 8 qəpik. Onluq kəsr şəklində də 10.08 manat kimi yazılacaq. Aynorə hesablayaq. 1 dənə 5 manatlığı var. 1 vur 5 üstə gələk 4 dənə 1 manatı. 4 vurax 1 üstə gələk 3 dənə 10 qəpik olduğu üçün 3-ü 10-a vururuq. Üstə gələk 5 dənə də 1 qəpiyi var. 5-i 1-ə vururuq. Toplasaq 9 manat 35 qəpiyə edəcək. Onluq kəsr şəklində isə 9.35 manat edər. Sonda isə uşaqların pulunun olsun sütuna yazırıq. Sualımız necə idi? Kimin pulu daha çoxdur? Cavab yazırıq. Elxanım pulu daha çoxdur. Əziz şagidlər, bununla da bugünkü izahımız bitdi. Sağ olun. Gələn izahlarda görüşənədək.